Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tel-Əviv'de yaşayan Azərbaycanlı ailənin qorxu və həyəcan dolu anlarının qeydə alındığı görüntülər sosial şəbəkələrdə yayılıb. Mitbat az xəbər verir ki, həm yerlimiz avtomobilindən düşən zaman Fələstin tərəfindən Tel-Əviv'ə raketlər atılmağa başlanılıb. İsrailin raket hücumuna məruz qaldığı anlarda həm yerlilərimiz ailəsini evdən çıxmamaq üçün səslənməyə başlayır. Görüntülərdə hiss olunur ki, şəhərdə dəhşətli bir qorxu hökm sürür.